Müğənni Pərvin Lətifov ata sığortadan şikayətçidir. Sənədçi Instagram səhifəsində video açıqlama yayaraq şirkətdə hörmətsizliklə üzləşdiyini iddia edib. Pərvinin sözlərinə görə məkanda rəhbər şəxslərdən biri onunla kobud danışıb. Müğənni əlavə edib ki, daha sonra səlahiyyətli bildiyi şəxsin otağına daxil olaraq dəfələrlə növbələrdə qaldığını da deyib. Mövzu ilə əlaqədar ata sığorta ilə əlaqə saxlanılsa da şirkətdən şikayət barədə açıqlama verilməyib. Əziz dostlar, hər vaxtınız xeyir olsun. Deməli, mən heç vaxt öz səhifəmdə heç bir şirkət haqqında, ümumiyyətlə heç bir qurum haqqında heç nə paylaşmamışam. Amma deməli, ayın 10-u günü, 10-u, mənim maşımı başqa bir maşın gəlib əzib. Normaldır, yəni maşın sürənin maşını da əzərlər, problem də yaranar. Mən, məsələ bunda deyil. Nəsə, dövlət yol polisi gəlib, hər şey sənədləşdirib filan. Ata sığortadır, qarşı tərəfin sığortası ata sığortadadır. Mən də sənədlərimi götürüb getmişəm ata sığortaya yaxınlaşmışam ki, məsələni həll edeyim. Dəfələrlə getmişəm ata sığortaya, dəfələrlə. Bu adamlar, çeki götürürəm gözləməyə 20 nəfər, 18 nəfər, 17 nəfər, 2 dənə işçiləri, 3 dənə işçiləri var. Yəni, belə də bu vəziyyətli işləyirlər. Axırda bu günləri getdim, dedim mənə xahiş edim rəhbərliklə çalışdırında bir kömək eləsin görə. Axı, hər dəfə 20 nəfər olsa yarım saatdan 10 saat vaxt edir. Mən buna çatdıra bilmərəm. Yani, polis deyir ki, şeydir də, oşum sizinlə görüşmək istəyir, kimdirsə adamın adını bilmədim. Bəs polis deyir sizinlə görüşmək istəyir. Polisə deyir ki, yola ver, yola ver, geçsin. Axıda mən də dirəndim, gedir. Nəsə, girdim otağına. Belə, yəni elə bil ki, bu Respublikanı bu adam sahibidir. Bu şirkət bunundur. Yəni, bu nə istəsə, hər şey eləyə bilər. Nə istəsən, dedim, belədir, mənim vəziyyət belədir. Gəlirəm, çatdıra bilmirəm. Hər gün mən bura gələnmərəm. 7-8 saat vaxt itəmirəm, itirə bilmirəm də. Məsələ belədir. Adam qayıtı dedi ki, biraz tez gəl də. Bu, bunun birinci tərbiyəsizliyi. Problemi ortadan qaldırmaq əvəzinə tərbiyəsizlik eləyir. İkinci, adam qayıdır ki, gözləyirsən, gözlə, gözləmirsən, get nə istəsən elə. Bu da onun ikinci tərbiyəsizliyi. Burada müdür mənəm, buranın yiyəsi mənəm, hər kəs mənəm. Bu, bunun üçüncü tərbiyəsizliyi. Mən sadəcə olaraq ata sığortanın rəhbərliyindən xahiş edirəm ki, mən maşınımı onsuz da düzəltdirirəm. Yəni, problem deyir, mən ata sığortanın puluna ehtiyacım yoxdur ki, maşınımı düzəltdirim, amma sığortaya pul vermişik. Niyə də olmasın? Yəni, maşınıma böyük bir zərər dəyməyib də. Mən xahiş edirəm ata sığortanın rəhbərliyindən ki, bu adamı tapsınlar, çıxartsınlar ortaya ki, görək bu, hüquqi dövlətdə yaşayırıq. Yəni, qanunla mı işləyir? Yoxsa onun özünün küçə qanunları var, onunla işləyirsə, yəni küçə qanunlarla işləyirsə, biz bununla küçə qanunlarına müvafiq davranaq. İnsanlar orada nə qədər əziyyət çəkirlər. Qadın, uşaqla, kişi, işi olan, xəstəsi olan bu gedib oturub kabinetdə gələn vətəndaşla da istədiyi formada danışır. Yenə də deyirəm, müəssisənin içində buna bir şey demək olmur da. Yəni, məsələ burasındadır. Və son sözüm nəyi demək istəyirəm? Çalışın ümumiyyətlə bu sığortayla nə kasko, nə icbari və ümumiyyətlə heç bir iş görməyin. Və çox xahiş edirəm ki, dövlət qurumlarından bunlara kim nəzarət edirsə, xahiş edirəm artıq dərəcədə bunların maraqlansın,